بسم الله الرحمن الرحيم السلام عليك يا أهل الديار من المؤمنين والمسلمين وإنا إن شاء الله بكم لاحقون نسأل الله لنا ولكم العافية. Allah Resulü sallallahu aleyhi ve sellem hadislerin birinde buyurur ki, mezarlıkları ziyaret edin. Çünkü o size ahireti hatırlatır. Gördüğünüz bu mezarlık Şəkinin Cilehli məhəlləsinin mezarlığıdır. Ümumiyyətlə, Şəkidə her bir məhəllənin özünün mezarlığı var. Gördüğünüz kimi mezarlar İslam dininin tələblərinə uyğun şəkildədir. Üzərlərində nə bir şəkil var, nə də bir tikili. Bu da Allahdan diləyirik ki, millətimizə hidayət versin və bizləri əcdadlarımızın yoluna qayıtmaqda yardımcı olsun.